Ermənistanın baş naziri Nikol Paşinyanın istintaq komissiyasının üzvləri qarşısında verdiyi yarı ciddi, yarı müəmmalı ifadədən sonra xeyli şübhəli məqamlar üzə çıxıb. Paşinyan sarsıcı məğlubiyyətin səbəbkarı kimi ordunun 5-ci kolonunun generallarının üzərinə yığıb. Parlamentdə yaradılan istintaq komissiyasına rəhbərlik edən deputat Andranik Köçəryan deyib ki, müharibə zamanı vəzifələrindən sui-istifadə hallarına yol verən bütün generalların ifadəsi alınacaq. Hətta hazırda bir sıra ağır cinayətlərdə təqsirli bilinən və milli təhlükə xidmətinin istintaq tərcidhxanasında saxlanılan sabiq müdafiə naziri Davit Tonayan və silahlı qüvvələrin sabiq başqərargah rəisi Onik Gasparyan da ifadə verəcək. Hazırda Rusiya də Ermənistanın Fövqəladə və səlahiyyətli səfiri Vağarşah Arutyunyan və xarici ölkələrin birinə sığınan Arşak Karapetyan da komissiya üzvlərinə cavab verməlidilər. Müharibə dövründə döyüş meydanından qaçaq General Cəlal Arutyunyan artıq öz ifadəsini təqdim edib. O bildirib ki, həmin vaxt hər hansı səlahiyyətə malik olmayıb. Əmrlər əsasən İraq verilib. Prosesin qapalı keçməsi jurnalistlərin etirazına səbəb olub. Komissiya sədri bunu dezinformasiyaların yayılmaması ilə əlaqələndirib. Qeyd edək ki, müharibədə məğlubiyyətdən sonra Ermənistan ordusunda 9u həbsolunmaqla 25 general vəzifədən kənarlaşdırılıb. 4 general isə ölkəni qeyri-qanuni yollarla tərk etdikləri üçün interpolun axtarışına verilib. Aydın Arazdəyənli, Günay Bunyadzadə, Antiqəfərəcova, AzTV xəbər.